gözəlliyin, müdrikliyin və ədalətin mütləq sahibinin adıyla. Heç indiyə kimi olub ki, kiminsə həyatına daxil olmusunuz? Çox olub, hamıda. Məsələn, uşaqlıqda elə olub ki, sizə bir ehsan veriblər, halvadan, plovdan ehsan paylamaq üçün kömək edin. Məsələn, gedmişsiniz onu qonşulara paylamışsınız. Belə bir vəziyyətdə bir həyata daxil olanda görürsünüz ki, artıq bura sizin həyat deyil. Bura artıq o gəldiyin yol deyil, küçə deyil. Bura başqasının həyatıdır. Daxil olursunuz həyata, qapını döyürsünüz, görürsünüz, heç kəs yoxdur, kimisə səsləyirsiniz. İslam mənbələrində gözəl dualardan biri Aşura ziyarətnaməsidir. Deyək ki, dua bu mənada ki, yəni insanın Allahla danışması. Müxtəlif mərasimlərə görə İslam mənbələrində dualar var. Məsələn, Qurban bayramı duası var, orucluqda olunan dualar var, səfərə çıxarkən edilən dualar, ruzu qazanmaq üçün edilən dualar. Bu dualardan biri də müqəddəs məkanlara gedərkən, ziyarət edərkən olunan dualardır. Bu dualarda digər dualarda olduğu kimi dərin maarif gizlənib. Dərin mənalara malik cümlələr var ki, nə danışmalısan, necə danışmalısan, nə istəməlisən, hansı səadəti, hansı xoşbəxtliyi istəməlisən, şuurlu şəkildə yolunda addımlamalısan. Aşura ziyarətnaməsi də bunlardan biridir. Həzrəti İmam Hüseyni ziyarət edərkən bu dua oxunur, savablara malikdir, gözəl mənalara malikdir. Hətta İmam Hüseyni yaxından deyil, uzaqdan da ziyarət edərkən bunlar oxunur. Biz uşaqlıqdan görmüşük, yəni düzdür, başa düşmürdük, anlamırdıq. Valideynlərimizlə, böyüklərimizlə İmam Hüseynin mərasimlərinə, matəm mərasimlərinə gedərkən oxuyardılar, bəzi cümlələri görərdik. Yaşlılar mərsiyə deyərdilər. Bu Aşura ziyarətnaməsində əvvəl dediyim o həyata daxil olmaq haqqında bir cümlə var. Dediyim kimi, mən çoxdan bu ziyarətnamə ilə tanış idim. Onun məzmununu oxuyurdum, bir sıra nöqtələrə diqqət eləyirdim. Amma